bu yaxınlarda bir paylaşım eləmişdim. Mənim adımla sosial şəbəkədə çəkilimi qoyub, əsasən xanımlara yazıb kontur istəyirdilər. Ne bileyim, pul istəyirdilər, Laçında xidmət edirəm, belə bir sözlər yazıblar və bunu həmin insanlar mənə göndərdi. Bunu mən də istilaləşdirdim və eyni zamanda polisə də deyərdim, şimdi aşağıda müraciət edirəm. Və məsələ anında özəllik tapdı. O, təşəkkür edirəm Daxili İşlər Nazirliyinə, şimdi aşağıda polis idarəsinə, eləcə də 4-cü bölmə rəisinə və əməkdaşlarının hər birinə təşəkkür edirəm. Çox sağ olsunlar. Çox güzel yanaşdılar və işim anında həll oldu. Yəni ad çəkməyəcəm, adını çəkməyəcəm. 89 təvəllüdü Lənkəran sakini. Bu işi edirdi və bu məsələ artıq öz əlim tapdı. Mən demək istəyirəm ki, belə şərəfsizdə, ləyaqətsizdə qazilərin, şəhid ailələrinin adından çox istifadə edir. Ayıbdır, belə şey eləmək istəyənlər, edənlər bundan uzaq olsun. Bu kadar, teşekkür ederim.